Bu cəhan şəxsiyyətinə salam. Ölkə prezidenti İlham Əliyevin fərmanı ilə bərpa olunan enerji mənbələri dövlət agentliyi yaradıldı. Bir qayda olaraq bu sözləri eşidəndə bəlli məsələdir ki, ümumiyyətlə energetikadan hali olan insanlar dərhal başa düşür ki, söhbət nədən gedir. Günəş enerjisi, küləy enerjisi, termal suların enerjisi, hətta dəniz və okean qabarmalarının enerjisindən istifadə eləmək mümkündür və bu bizim üçün çox vacib olan məqamlardan biridir. Belə məsələ ki, su ehtiyatlarımız azalır, digər tərəfdən nəzərə almaq lazımdır ki, karbohidrogen yataqları da nə vaxtsa, demirəm 50 ildən sonra, amma nə vaxtsa tükənə bilər və bütün bunlara nəzərə alıb biz öz enerji təhlükəsizliyimizi mütləq təmin etməliyik. Belə olan halda niyə görə də bərpə olunan enerji mənbələrindən istifadə eləmirik? Bunun bizə çox böyük xeyri var. İstər bu gün, istərsə də gələcəkdə. Energetika Nazirinin müavini Elnur Sultanov bu gün dərim real intervyudadır və Elnur müəllimlə bir sıra məsellərə toxuna bilərik. Elnur mənim hər vaxtınız xeyir, xoş gəlmisiniz. Birinci e, agentlikdən danışaq. Bəlli məsələdir ki, ölkə prezidentinin fərmanı ilə agentlik yaradıldı və agentliyin qarşısında hətta oxuyanda belə mən gördüm ki, çox vacib məqamlar qoyub. Strategiyası uzunmüddətli və eyni zamanda mənə mürəkkəb gəldi, düzünü deyim. Bu qədər mi iş çətindir orada? Və bu nöqtəsindən gəlmək nə dərəcədə mümkündür? Ə, çox sağ olun, maraqlı giriş üçün İlgar müəllim. Deməli, bildiyiniz kimi 2013-cü ildə alternativ və bərpa olunan enerji mənbələri üzrə bir ə, dövlət agentliyi yaradılmışdı. Daha sonra 2019-cu ildə prezident fərmanı ilə bu ləğv edildi. Ləğv etmə prosesi davam edirdi və yekun olaraq dünən cənab prezidentin fərmanı ilə bu agentlik yenidən alternativ sözü adından çıxaraq və inət get kamazilinin yanında olmaq şərti ilə yenidən təsis edildi. Onu da qeyd edeyim ki, bunun tərkibində az alternativ enerji dediyimiz MMJC təsərrüfat subyekti də mövcuddur. Və ümumi olaraq mənim mənə verilən səlahiyyət dairəsinə aşmadan mənə elə gəlir ki, konseptual çərçivəni belə çəkmək olar ki, 90-cı illərdə Azərbaycan dövləti daha çox həyatda qalma mübarizəsi savaşı verirdi. 2000-ci illərin başlarında dövlət institutlarının oturuşması, güclənməsi, institutlaşması prosesi Ə, gündəmə gəldi və son illərdə fikir versək dövlət institutlarının daha çevik hərəkət etməsi, daha effektiv hərəkət etməsi üzrə addımlar atılmaqdadır və mənə elə gəlir ki ə, bu yeni fərmanı da bu çərçivədə dəyərləndirmək olar. Yəni nəticə ətibarıyla bu atılan addımları bəlkə keyfiyyət ətibarıyla dəyişdiriləcək. Yəni substanтив mənada burada yeni bir hadisə yoxdur amma Azərbaycanın qarşısına qoyulan məqsədləri cənab prezidentin başda olmaqla əlbəttə ki qarşımıza qoyduğu məqsədləri mənə elə gəlir ki bu fərman vasitəsilə daha effektiv, daha sürətli şəkildə həyata keçirmə şansına sahib olacağıq. Onu da qeyd edelim ki bu əlbəttə ki hörmətli cənab prezident tərəfindən Energetika Nazirliyinə göstərilən etimadın nəticəsidir və ondan da böyük məsuliyyətin xəbərçisidir və biz bütün varlığımızla bu məsuliyyətin fərqindəyik. Əla onda ə, dərhal mən daha praktik suallara keçmək istəyirəm çünki məhz bu istiqamət mənim özümə də maraqlıdır. Bəlli məsəl ki Azərbaycanı günəş ölkəsi kimi və Abşeronu isə ələxsus külək diyarı kimi qəbul eləyə bilərik və ilk olaraq belə ə, sual yarandırır ki, düzdür. İstər ə, Quba istiqamətinə gedəndə, istər Şamaxı istiqamətinə gedəndə yol kənarlarında, hətta Sumqayıt yaxınlığında belə günəş batareyaları da görmək olur, külək generatorlarında görmüşəm dəfələrdən. Və məndə belə təəssürat yaranır ki, bizdə ölkədə Bu istiqamətdə güclü start verilib, iş gedir. Amma ən tərəfdən ö, m, belə fikirləşirəm ki, görəsən Şamaxıda külək generatorlarının qoyulması nə dərəcədə düzdür və yaxud mənim aləmimdə günəşin az olduğu istiqamətlərdə günəş batareyalarının varlığı nə dərəcədə reallıqdır? Bu, bu fizikadır, bu çox yüksək səviyyəli bir fizikadır və ona görə də onu adi bir formada istəyərdim dəyərləşdirəsiniz ki, Azərbaycanın özünün ümumi potensialı nə qədərdir. Biz özümüzü günlərin bir biri tam bərpa olunan enerji ilə təmin edə bilərlər yoxsa? Yəcə? Maraqlı sualdır, çox sağ olun. Azərbaycan da potensial kifayət qədər yüksəkdir. Məsəl üçün deyim ki, bizdə günəş enerji potensialı 23 min megavat olaraq dəyərləndirilir. E, külək enerjisinin potensialı 30000 megavat olaraq dəyərləndirilir. Müqayisə bu təqribən 26000 megavat gücdən söhbət gedir. Hı -hı. Və bunun üzərinə əlbəttə ki, kiçik hidrodan danışa bilərik. Bundan Hı. sonra kiçik soelektrik stansiyalarından danışa bilərik. Çünki soelektrik stansiyaları böyüdükcə bunların ekoloji təsirləri artıq məqbul olmayan səviyyədədir. İnsanların ümumiyyətlə ekoloji məsələlərdə həssaslığı, torpağın dəyərinin artması, bütün bu faktorlar böyük soelektrik stansiyasını gündəmdən çıxarır və doğrusu biz bərpa olunan enerji deyəndə bu gün dünya standartlarına görə adətən sizin də sadaladığınız külək və günəş başda olmaq şərtiylə burada geotermal və məişət tullantılarından istifadə və bir ölçüdə də kiçik hidroelektrik stansiyalarından istifadə nəzərdə tutulur. Bütün halda bunu qeyd eləyim ki, Azərbaycanda olan təqribən 27 min meqavatlıq potensial, hətta bunu bilirsiniz ki, müəyyən siz günəş panelini 100% istifadə edə bilmirsiniz. Yəni bunun ortalama istifadəsi 20%dir. Tutaq ki, bir belə deyim sizə, 10 meqavatlıq ayrı günəş paneli quraşdırırsınızsa, bunun 2 meqavatlıq il ərzində gücdən istifadə edə bilirsiniz, çünki gecə günəş batır, hər zaman ortalıqda deyil və çox məşhur hətta klişeləşmiş bir ifadə var ki, günəş hər zaman bərk vurmur, külək hər zaman əsmir. Ha. Ona görə də ənənəvi stansiyalardan fərqli olaraq onların yüklənmə əmsalı daha aşağıdır. Bütün hallarda 20% ilə belə götürsək, bizim əlimizdə olan 27.000 MWe-lik potensial Azərbaycanın bütün ehtiyaclarını bu gün və hətta gələcəkdə qarşılamağa kifayətdir. Bunu deyə bilərəm, əminliklə. Hı. Ancaq bunun yanında olan fakta baxanda mənzərə necə deyirlər, inkişafa açıq bir perspektiv vəd edir və mənə elə gəlir ki, yenə də hörmətli cənab prezidentin fərmanı da bu istiqamətdə, bu çərçivədə dəyərləndirmək mümkündür. Çünki əlimizdəki mövcud potensial qoyuluş gücündə 17%, amma istehsalda 7%dir. Yəni bizim bu gün Azərbaycanda elektrik enerjimizin sadəcə 7 faizi bərpa olunan mənbələrdən gəlir. Bu dünya ortalamasına yaxındır, amma əlbəttə ki, Azərbaycan özünü dünya ortalaması ilə müqayisə etmir, Azərbaycan özünü ən mütərəqqi ölkələrlə müqayisə edir. Ən mütərəqqi ölkələrlə müqayisə edəndə də Avropada ortalama rəqəm təqribən 40 faiz ətrafındadır. Yəni bu çox məqbul bir rəqəmdir və artıq Necə deyirlər, bu qarşısa alınmaz bir trenddir. Artıq biz bir mənada neft və qaz erasının sonunun başlanğıcını görürük və bunun da əlbəttə ki, əsas səbəbi bərpa olunan enerji mənbələridir və biz Yenə necə ki neft və qaz sayəsində bütün dünyaya nümunə olacaq addımlar atdıq və demək olar ki strateji həlqəni tamamladıq və Cənub Qaz dəhlizi ilə artıq Azərbaycan enerjisini bu dəfə bərpa olunan enerji mənbələri sahələrinə yönəldərək mənə elə gəlir ki qısa müddət ərzində bütün dünyada nümunə ola biləcək addımlar atmağa artıq hazırdır. Əgər Avropa ilə biz özümüzü fərqlə çıxardırıqsa, onda mənə həm də nə mərazlıdır. Bəlli məsələdir ki, Avropada alternativ, daha doğrusu, bərpa olunan enerji mənbələrindən də istifadə olunur. Eyni zamanda bilirəm ki, Fransa özü atom elektrik stansiyalarından çox güclü istifadə edir. Bütün bunlarla baxım. Əgər biz bu istiqamətdə Avropayla fərqə gediriksə, planlarımız nədir? Qısa bir zamanda amma biz Avropaya, demirəm, keşməyə amma heç olmasa onların rəqəmlərinə yaxınlaşmaq şansımız varmı? Mütləq mənada. Yəni cənab prezidentin çox açıq şəkildə nazirlik qarşısına qoyduğu hmm. bir tapşırığı var. Bu 2030-cu ilə qədər Azərbaycanın qoyuluş gücə etibarı ilə 17%-dən 30%-ə çıxartmaq, yəni qoyuluş gücündə bərpa olan enerji mənbələrinin payını 30%-ə çıxarmaq tapşırığıdır. Nazirlik bu istiqamətdə çox ə, ciddi addımlar atmaktadır və ə, artıq dəfələrlə televiziyə ekranlarında da qeyd edildiyi kimi bildiyiniz kimi biz Masdar şirkəti ilə və Aqua Power şirkəti ilə ki, bunlar dünyanın hənkləridir, toplam 440 meqavatlıq külək, günəş, 240 meqavat külək, 200 meqavat günəş olmaq üzrə deməli qoyuluş gücünə sahib stansiyaların tikintisi üzrə icra müqaviləsi imzalanmışıq. Gələcək aylarda, yaxın aylarda artıq tikintiyə başlanması planlanılır çünki müəyyən detallar burada halı alınmaqdadır. Təqribən bu stansiyalardan istehsal 1.4 milyard kilovatsat olaraq hesablanır illik olaraq. Bu da təqribən Azərbaycan üçün 300 minə yaxın ailənin elektrik enerjisinin təmin edilməsi mənasına gəlir, kifayət qədər böyükdür. Və eyni zamanda İlqan müəllim, bildiyiniz kimi, bərpa olunan enerji havanı çirkləndirmir. Eyni zamanda da bu tautoloji olaraq Ə, təbii qazı cinayət mənasına Dana. gəlir. Çünki Azərbaycanda digər bir çox dünya ortalamasından fərqli olaraq bilirsiz ki, biz bir çox Avropa dövlətindən fərqli olaraq demək olar ki, bütün elektrik enerjisi qeyri-bərpa olmamış sahədə olanlar təbii qazla əldə edilir. Bu da kifayət qədər təmiz mənbə sayılır, ən azından fosil qaynaqlar içində, karbohidrogenlər içində. Yenə də qaz kifayət qədər bahalı bir əmtəədir. Biz onu Avropa bazarlarına çıxartmaq istəyirik və bizim bu 440 meqavatlıq stansiyalar qurulduqdan sonra Bu təqribən illik olaraq Azərbaycanın 315 milyon kubmetr qaza qənaət etməsi deməkdir. Müqayisə olaraq deyim ki, bu Naxtəvan müxtar respublikasının bir ildə istifadə etdiyi qazdan bir az daha çox təbii qaz mənasına gəlir. Yəni bu miqdarad belə qənaət et etməklə, təbiəti gözəlləşdirməklə Azərbaycanda bunun deməli tikilməsi planlaşdırılır və burada əhəmiyyətli bir məqam ondan ibarətdir ki, bu stansiyalar bir qəpik Azərbaycan pulunun sərf edilmədən tikiləcək. Tamamə xarici investorların vəsait hesabına tikiləcək və təqribi hesablamalarımız, əlbəttə ki, bunlar dəqiqləşəcək. 400 milyon dollar ətrafında bir yatırım tələb edən layihələrdən gedir söhbət. Bu da bu günə qədər Azərbaycanda qeyri neft sektorundan qoyulacaq, ümidvarıq ki, ən böyük yatırım olacaq. Yəni hər tərəfdən baxsaq, bu əhəmiyyətli bir məqamdır. Yəni hər şeyi eləməyolar. Amma bunu siz dövlət vəsaiti ilə edirsizsə burada suallar ortaya çıxır, ha. nə qədər effektiv olduğu məsələləri ortaya çıxır. Amma bunu xarici investorlar hesabına ə gətirirsənsə ölkəyə bu hesablamaların daha doğru aparılması mənasına gəlir. Çünki insanlar başqasının pulunu çox rahatlıqla xərcləsələr də öz pullarını çox-çox ehtiyatla xərcləyirlər. Buradan da qazançı Azərbaycanın odur ki, daha effektiv stansiyalar tikilir, daha doğru ölçmələr aparılır və nəticə etibarlə xalqımız və dövlətimiz qazanır. Bu istiqamətdə addımlar atılır və bu ilkin addımdı. Bunu ikinci mərhələdə 25-ci ilə qədər bu miqdarı Ə, deməli 400 460 megavat daha artırmaq, daha sonra 600 megavat artırma planlarımız var və bütün dünyada olduğu kimi bu əsasən günəş və küləkdən əldə edilən hə. enerji olacaq. Çünki biz bərpa olunan enerji deyəndə bu əsasən çox daha eksotik növlər var, siz qeyd elədiniz, hə. ə, dalğalardan əldə edilən enerji olsun, geotermal enerji olsun, amma dünya səviyyəsində də daha çox külək və günəşdən gedir söhbət və mən bir ə, cümlə ilə indiki nitkimi yekunlaşdırım ki, ə, 1 saat ərzində yer kürəsinə hmm. gələn günəş enerjisinin miqdarı 1 il ərzində insanların istifadə etdiyi elektrik enerjisinə bərabərdir. Və bu gözümüzün önündə baş verən hadisədir və mən bayaq bir lişdən əvvəl də sizdən söhbət edəndə siz dediniz ki, planlarınız var, buy hə. bu haqda düşünürsüz və inanın ki, mən bəzən ə, çox xoş hiss elirəm özüm. Bu haqda xəbərlər eşidəndə, gələcəyə yönəlik, çünki bu təmiz enerjidir, hər mənada tükənməyən enerjidir və bu sahədə olan var olan, bizə təbiətin bəxş elədiyi bu enerjinin istifadə edilməməsi doğru deyil. Ona görə də bu istiqamətdə dediyim kimi neft qaz sayəsində olduğu kimi Azərbaycanın çox yaxın müddət ərzində bütün düny dünyaya nümunə ola biləcək addımlar atacağı gözlənilməklidir. Strateji cəhətdən çox e, belə əla düşünülmüş bir xətt gördüm burada. Biz qaza enerji nə e, gaza e, e, ehtiyatla yanaşırıq, qənaətlə yanaşırıq, onu Avropaya satırıq, pul qazanırıq. Digər tərəfdən investorları cəlb edirik və investorların puluna özümüz xərcləmədə, investorların puluna burada bərpa olan enerji mənbələri tikilir. Və avtomatik buradan ikinci bir sual yaranır. Avropa Avropada ümumiyyətlə dünya investorları gəlib burada e, həmin bu sistemləri quraşdıranda bu qədər sərmayəni yatıranda təbii ki, gəlir də əldə etməyi niyyətindədir. Bu o demək deyil ki, mənim onların istehsal elədiyi enerjidən istifadə mənim üçün baxa-başa gələ bilər. Çox sağ olun. Yəni suallarınız doğrudan da bir addım daha irəliyə getməyə və digər məqamlara işıq salmamıza kömək eləyir. Və burada məsələn nə deməkdir? Azərbaycan dövləti sosial yönümlü bir dövlət rifah dövlətidir və bu bizdə elektrik enerjisinin qiymətlərinə də üzünü əks elətdirir. Azərbaycan da elektrik enerjisi ortalamaq götürsək əhaliyə satılır 7.11 qəpiy arası. Amerikan pulu ilə ifadə etsək beynəh ox məna da elbette ki, bu təqribən 5 sent deməkdir. Və problem ondan ibarətdir ki, bərpa olan enerji bu gün sırf dövlət dəstəyi olmadan bazar şərtləri əsasında karbohidrogen qaynaqlı elektrik enerjisindən rəqabət aparmaqda bir az çətinlik çəkir. Hı -hı. Və Avropada Elektrik enerjisinin əhaliyə satılan elektrik enerjisinin qiyməti təqribən 15-20 sent arasında dəyişir. Belə olan halda, tutaq ki, əgər küləkdən alınan enerji, tikləşdən alınan elektrik enerjisi 7-8 sent ətrafındadırsa, Avropada var olan qiymətlərlə rəqabət apara bilər və asanlıqla bazara daxil ola bilər. Ancaq bizdə dövlətin elektrik enerjisinə dəstək verməsi, əhalinin istifadəsi nöqteyi nəzərindən yardımcı olması eyni zamanda var olan bazar şərtlərində eyni bərpa olunan enerjinin Azərbaycana daxil olmasını çətinləşdirir. Hı. Yəni bir tərəfdən atılan doğru sosial addım, digər tərəfdən rəqabət şəraitinə doğru təsir eləmir. Ona görə də xarici investorlar adətən əlavə tarif istəyirlər. Siz hə. əslində o məqamı bildirirsiniz ki, yaxşı, hə. gözəl bir ə, şəkil təsvir elədik, hə. amma bunun hə. ödəniş məsələsi var. Ona görə də biz Energetika Nazirliyi ilə və EcoPower şirkəti ilə ə indiyə qədər əldə elədiyi razılaşmaların ən böyük uğuru da məhz Azərbaycanın da onların təkliflərinin Azərbaycanla var olan tariflərin aşağısında olmasında görürük. Çünki proses çoxdan başladı. Başlanğıcda ondan çox şirkət var idi və bu şirkətlər elənərək qiymət prinsipinə Hı -hı. görə biz dedik ki, biz Azərbaycan dövlətinin 5.7 qəpikdir. Bilirsiniz hə. ki, əhaliyə 7.11 qəpiyə razı satılır, ancaq ə, toptan satış qiyməti Azərbaycan da 5.7 qəpikdir hə. və biz dedik ki, toptan satış qiymətinin üzərində bir rəqəm istəmirik və nəticə itibarlən son 2 şirkətin seçilməsi səbəbi də bu oldu. Digər şərtlər də əlbəttə ki, əlverişli Hı. olmaq şərti ilə və bu çox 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 əhəmiyyətlidir. Mənə elə gəlir ki, dünyadakı ən böyük rekordlardan biridir. Çünki adətən bəlkə də daha kiçik rəqəmlər görmək mümkündü tarifdə amma burada artıq söhbət 2 gigavattdan 3.5 hə. gigavattdan gedir çünki burada iqtisadi cəhətdən miqyas iqtisadiyətdən istifadə edirik qiymət azalda bilirlər amma 440 meqavat üçün bu qiymətləri əldə etmək çox böyük uğurdur əlbəttə ki son ə, maliyyə qərarı verilməyib bir neçə hə. ay daha gözləyirik və danışıqlar davam edir amma mənimə elə gəlir ki bu qiymət məsələsi də digər faktorların yanında yanında yenə də Azərbaycan xalqının və dövlətin maraqları çərçivəsində alınacaq qiymət ə, məsələsi bir balaca dağ millətirmək istəyirəm. Niyə? Çünki bəlli məsələdir. Mənim aləmdə söhbət heç o şirkətlərdən getmir. Eyni zamanda biz özümüz də agentliyin özü də bu məsələlərə isə tam ciddiyyətlə diyanıb və istisna olunmur ki, yaxın bir gələcəkdə Azərbaycanın çox yerləri külək və günəş generator tlanı və batareyalarını görə biləcək və bu eyni zamanda mənim aləmdə ola bilsin səf buraxıram. Bu elektrik enerjisinin əldə olunmasını daha da asanlaşdıran bir məqamdır. Ərmən bunu asan əldə edirəmsə, deməli bu daha ucuz başa gəlir. Qazbəlli məsələdir, bahadır. Və yaxud da ki, daş kömürdən istifadə edir, bu bahadır. Megaşevir sür elektrik stansiyasının böyük, nəhəng bir sistemi saxlamaq çox böyük pullar tələb eləyir. Ona görə mən başa düşürəm planınızı. Amma bu tip sistemlər işə düşsə və küllü miqdarda işə düşsə, bu qiymətin aşağı düşməsinə görə təsir göstərə bilər təsir göstərə bilər. Əslində dediyim kimi qat-qat bu mövzu açılmaqdadır və çox maraqlı məqamlardadır. Yəni mənim digər maraqlı məqam nədən ibarətdir? 30% -ə qədər bərpa olunan bu dəyişkən enerjidir. Çünki hə. ənənəvi ə, energetiklər bərpa olunan enerjini sevməzlər. Yəni bu da öz özlüyündə Azərbaycanda müthiş bir energetika ənənəsi var, Hı -hı. Ə, mütəxəssislərimiz var. Eyni zamanda ənənəvi düşünən insanlarda yox deyil və ənənəvi Hı -hı. düşünən insanlar. Çünki ənəvi stansiyalarda bu normal maşın motoruna oxşur. Siz qazı Hı -hı. nə dərəcədə sıxırsızsa, maşını da o şəkildə idarə edə bilərsiniz. Konservatorlardır. Eyni şəkildə. Hı -hı. Yəni təxmin edilə biləcək bir şəkildə idarə edilə Hı -hı. bilər. Yəni 1000-ə çevir istilik elektrik stansiyasını, şimal istilik elektrik stansiyasını istədiyiniz gücdə 24 saat ərzində və ya 8760 saat ərzində il boyunca istifadə edə bilərsiniz nəzərə alaraq. Ancaq dediyim kimi külək hər zaman əsmir, hə. günəş hər zaman bərk vurmur. Bu o deməkdir ki, dəyişkən enerjidir və dəyişken olması sadəcə istifadə əmsalını azaltmır, eyni zamanda sistemi dalğalandırır. Çünki elektrik enerji şəbəkəsi dünyanın ən möhtəşəm, hətta bəzi alimlər bunu 20-ci əsrin ən möhtəşəm mühəndislik qurğusu adlandırırlar. Və elektrik enerjisinin çox qəribə xüsusiyyəti odur ki, istehsal edildiyi anda istehlak olunmalıdır. Hə. Artığı peçara verə bilmirsiniz, ixrac edə bilmirsinizsə, əksini də yenə saxlaya bilmirsiniz. Çox tez xarab olan məhsuldur. Bəli, o anda istifadə eləməyənsiz. Hə. O orda məsələ nə olur? Əgər külək azalırsa, bu dəfə digər enerji mənbələrlə onun yenə bağlaşdırılmalısınız və günəş batdığı anda yenidən digər stansiyaların ənənəvi stansiyaların güclərini artırmalısınız. Hı -hı. Siz bayaq dəfələrlə qeyd etdiniz. Batareyalar hələ də bahalı olmağa davam edir. Hı -hı. Əgər batareyaların qiymətində eniş olsa, bu problem həll olar. Artıq enerjiyi saxlayanlar və istifadə lazım olduqda istifadə edənlər. Amma bu gün batareyalar çox baha olduğuna görə Dalğalanmalar ənənəvi stansiyalar vasitəsilə idarə olunmalıdır. Bu da sistemdə xoşa gəlməz dalğalanmalar yaradır, hə. çox daha effektiv administrativ tədbirlər tələb edir. Ona görə də, nəyin ki bu gün yenə də deyirəm, son 10 il ərzində günəş ə, panellərinin qiyməti, demək olar ki, 90%-dən çox azalıb və o sürətli düşüş davam edir. Kulek dəyirmanlarının qiyməti sürətlə düşməyə davam edir. Günəşdən biraz daha az sürətlə düşür, amma yenə də düşməyə davam edir. Yəni bütün bunlara baxmayaraq, sırf bazar şərtlərində Bunlar rəqabət etməyə yavaş-yavaş başlayırlar və Azərbaycan kimi bir rifah ölkəsində elektrik enerjisinin çox daha ucuza satıldığı, bəzən maya dəyərindən ucuza satıldığı, dövlətdə isə bu rəqabət imkanları bir az daha çətinləşir. Hmm. Bunun da üzərinə gəlin, sistemin üzərinə əlavə olunacaq yüklər və onun daha effektiv hmm. idarə olunması bu məsələnin kifayət qədər mürəkkəbliyini göstərir. Amma bunu da qeyd edeyim ki, biz bunu pozitiv bir məqam olaraq görürük. Artıq dünyanın geri dönüşülməz bir şəkildə getdiyi yol budur gələcək budur və nə qədər tez başlasaq, o qədər tez hazır olaraq və dediyim kimi də Azərbaycan özünü orta səviyyəli dövlətlərlə deyil, ən mütərəqqi dövlətlərlə müqayisə edir. Qısa bir suala, ə, qısa bir cavab istəyirəm. Fərdi qaydada mən evdə günəş batareyalarından və külək generatorundan istifadə etmək istəyirəm. Çox gözəl. Və ə, əslində bu gün nəzəri ə. olaraq bunu əngəlləyən bir qanun və qayda yoxdur. Qanunvericilik bazası buna imkan verir. Amma pozitiv mənada Energetika Nazirliyi artıq bərpa olunan enerji mənbələri haqqında qanun layihəsini prezident administrasiyasına e, göndərmişdir və inşallah yaxın aylarda onun artıq qanun olaraq qəbul edilməsi gözlənilir. Orda artıq qaydalar çox açıq şəkildə ortaya qoyulur və hər hansı bir vətəndaşımız dediyimiz kimi külək, e, dərmanları və xüsusən də günəş batareyaları əlbəttə ki, fərdi qaydada daha uyğundur. Çünki səs salmır və daha uyğundur. Kiçik ərazilərə yerləşdirmə ehtimalı ehtimalı daha ha. böyükdür. Siz bu elektrik enerjisini istifadə edə biləcəksiniz və eyni zamanda artıq enerjini də azər işığına sata biləcəksiniz toptan satış qiymətləri ilə. Amma yenə də bayram eləmədən əlbəttə bu məsələni mütləq <laughs> qeyd eləyək ki, qiymət məsələsi burada çox əhəmiyyətlidir. Hə. Çünki ortalama bir vətəndaş ə, aylıq olaraq təq ki 20 manat, 30 manat vermək birdən belə 1 bir neçə min manatlıq yatırım eləməkdən daha asandır. Hı -hı. Yəni bu kreditləşmə prosesi ilə bağlı olmalıdır. Hə. Yenə də dövlətin burada xüsusi dəstəyinə ehtiyac var. Çünki bir daha qeyd edirəm ki, sürətlə ucuzlaşma getsə də, bərpa olunan enerji hələ ki tam rəqabətə hə. hazır deyil və xüsusən Azərbaycan kimi rifah dövlətlərində o yaxşı addım, siyasi addım eyni zamanda burada müəyyən məsələlər yaradır ki, bu həll olunduqdan sonra mənə elə gəlir ki, nəzəri heç bir əngəl yoxdur, qanunvericilik bazası ilə bir daha sürətlənəcək və mən yaxın tarixdə evlərimizin üzərində artıq günəş panelləri görməyi gözləyirəm. Minnətdaram sizə. Çox sağ olun. Sağ ol. Belə, həqiqətən də bizim perspektivdə enerji ilə bağlı problemlərimiz həll olacaq. Elə ona görə də az qalıb. Hər halda görürük ki, həqiqətən də problemlərimizin hər biri getdikcə öz həllini tapır. Salamat qalın. Əsas oldu.